Bakımızda musiqi forumu keçiriləcək, hansı ki Heydər Əliyevin 100 illiyi ilə bağlı bir sıra tədbirlər keçirilir. Bu tədbirdə onlardan biri həm Heydər Əliyev Fondu, həm də Mədəniyyət Nazirliyi tərəfindən oktyabrın sonlarında bax bu gözəl musiqi bayramı, musiqi təntənəsi yaşanacaq bizim paytaxt Bakıda Gülüstan Sarayında. Elə bununla bağlı studiyamızın qonağı var. Qonağımız isə xalq artisti Rüfət Həlizadədir. Rüfət bəy, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Salamlayırıq sizi. Bəli, başdan uğurlar arzu edirik. Sizin timsalınızda bütün bu forumu həyata keçirən təşkilatı dəstək göstərən bütün qurumlara, eləcə də siz sənət adamlarına. İnşallah gözəl keçər. İnşallah. Mən ilk növbədə xalqımızı salamlayıram. Hər vaxt olsun, xeyir olsun deyirəm. Həqiqətən bu günlər bizim üçün çox şanlı günlərdir. Bilirsiniz ki, bizim zəfər günümüzə sayılı günlər qalıb. Mən fürsətdən istifadə edib şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə şəfalar diləyirəm. Amin inşallah. Bizim müzəffər Ali Başkomandanımıza uzun ömür can sağlığı arz edirəm. Onun Şuşada, Xankəndində uzatdığı üç rəngli şanlı bayrağımız var olsun. Və biz onun uzatdığı şanlı bayraq altında inşallah bundan da böyük zəfərlərə irəliyik. Və mənə elə gəlir ki, bizim şəhidlərimizin şəhadəti bizim dövlətimizin, millətimizin, dilimizin, mədəniyyətimizin var olması üçün olunur. Və bizim bir mədəniyyət xadimləri olaraq əsas borcumuz, qayəmiz də bu mədəniyyəti yaşadıb, inkişaf etdirib, dünyaya tanıtdırmaq və gələcək nəsillərə çatdırmağımızdır. Və bu forumun, ulu önlərimizin 100 illiyi ilə bağlı keçirilən musiqi forumu, və bundan öncə də kino forumu, teatr forumu, yəni bu bir ilkdir, bu bir yenilikdir mədəniyyət sahəsində. Mahiyyət nədir balaca danışaq? Bax, nə verəcək, nə qatacaq bu musiqi forumu? Bilirsiniz, biz bu forumda ilk öncə mədəniyyətimizdə olan uğurlarımızdan, müəyyən problemlərimizdən və onların həllindən əsasən inşallah söz açacaq. Və gələcəkdə də bu problemlər əsasında, yəni orada səslənilən problemlər əsasında mədəniyyətin əsas bir strategiyası qurulacaq. Bu mənə gəlir ki, böyük bir inkişaf üçün, böyük bir təkan üçün əsasdır və inşallah xeyirli olacaq. Bu bir yenilikdir, mən ilk növbədə Mədəniyyət Nazirimiz Adil bəyə öz minnətdarımı bildirirəm ki, bu yeniliyə imza atdılar. Biz mədəniyyət işçilərinin bir növ dinləməyə, səsini eşitməyə. Çox gözəl. Bir araya toplaşmağına. Mən düşünürəm ki, öz müsbət nəticəsini verəcək musiqimizə, mədəniyyətimizə. Bax, burada belə bir cümlə var. Forumda musiqinin istehlakı və təbliği. Bax, ən əsas şərtlərdən biri budur. Mən düşünürəm, qarşımızda duran ən prioritet məsələlərdən biri budur. Mən problem deməzdim buna, amma hər halda bunu biz gözəl şəkildə xalqımıza, sənət sevərlərə təqdim etməliyik. Bu da necə olur? Bu sənət adamları bir araya gələndə, qarşılıqlı fikir mübadiləsi aparandı. Atalarımız deyib ki, bir əldən səs çıxmaz, el güzü, sel güzüdür və bütün mədəniyyət işçilərini, musiqi sahəsinə aid olan, xoreografiyaya aid olan, İnsanların bir yerə toplaşması. Bəstəkarlar var, musiqişünaslar var. Bir çox, yəni 6 platformadır. Rəqqaslar. Bəli, yəni 6 platformadır. Yəni biz xoreograflar üçün bu bir ilkdir. Belə bir təşəbbüs edəcək vaxtdır. Bəli, yeri gəlmişkən bu məqam da var. Yəni olmamışdır və çox sevindirici bir haldır. Yəni biz öz sahəmizin inkişafı üçün nələr lazımdır bu forumda inşallah söz açacaq və böyük ümidlər var ki, gələcəkdə bu bizim mədəniyyətimizin, rəqsimizin, musiqimizin, bəstəkarlıq sahəmizin böyük bir inkişafına, yəni böyük bir təkan olacaq inşallah. Bu mədəniyyət ictimaiyyətinin iştirakı ilə geniş müzakirələr aparılacaq, təbii ki, panellər təşkil olunacaq. Qısaca olaraq bu panellərin əsas müzakirə mövzusu barədə. Yəni, mən öz sahəmdən bir az məlumat vermək istəyərdim. Yəni, əsasən burada müzakirə olunan milli mədəniyyətimizi, milli rəqslərimizi,
balet janrını, müasir rəqsləri inkişaf etdirmək üçün nələr lazımdır? Yəni dünyada təbliğ olması, dünyada mütləq onun təbliğatı üçün hansı üsullardan istifadə etmək lazımdır? Və inşallah deyiləcək sözlər var. Məli gəlki Rüfət müəllim, elə sözünüzün, sualınızın həm də cavabınızın davamı olaraq yeni rəqs kompozisiyaları yazılması burada mütləqdir. Yenə bunun üzərində bəstəkarlarla siz fikir mübadiləsi aparacaqsınız. Mütləq, bizim hər zaman bəstəkarlarla böyük bir təmasda olmuşuq. Bilirsiniz, bundan öncə də bizim, Allah hamısına rəhmət eləsin, bizim böyük bəstəkarlarımız bizim üçün böyük bir iş qoyublar. Və biz indi çalışmalıyıq ki, bu irsi layiqli şəkildə davam etdirir. Həm də yeniləri yaranmalıdır. Bəli, yəni onlar klassiklərimizdir. Üz tuturuq onlara. O mahnılar, o kompozisiyalar üzərində rəqslər var. Siz xoreoqraflar rəqslər qurursunuz. Bu çox gözəldir. Amma yeniləri də yaranması şərtdir. Müasir dövrümüzə, müasir gənclərimizin tələblərinə uyğun. Tamamilə doğrudur. Hələ bu forumların yəni keçirilməsində də əsas məqsəd budur ki, bizim yeni nəslin həmin o keçmiş irsimizə əsaslanaraq yeni bir musiqi, amma milli musiqi, milli mədəniyyətimizə əsaslanan yeni rəqslər hazırlansın və çox doğru ki, bu forumların keçirilməsi mütləqdir, vacibdir və inşallah böyük bir təkan olsun. Bu ilk dəfədir və inanırıq ki, sizin də qeyd etdiyi kimi hər tərəfli olaraq müxtəlif musiqi insanlarının, musiqişünasların, bəstəkarlarımızın və incəsənətin müxtəlif sahələrinə olan insanların eyni araya toplanması yeniliklərin ərsəyə gəlməsinə zəmin yaradacaq. Bir də bir məqam var rəqsdən söylədi. Gəlin etiraf elə ki, Azərbaycan musiqisi, Azərbaycan mahnıları və Azərbaycan rəqsləri xaricdə necə gözəl izlənilir, necə böyük coşquya səbəb olur. Yallımız olsun, digər rəqslər olsun. Sizin sözünüzə qüvvət olaraq. Mən deyərdim ki, Azərbaycan musiqisi, Azərbaycan rəqsləri, Azərbaycan milli geyimləri təkrarı olmayan, bənzəri olmayan böyük bir xəzinədir və bizim əsas qayəmiz də onu dünyaya tanıtdırmaq, layiqincə təbliğ etdirmək və mən fürsətdən istifadə edib ayın ikisi inşallah bizim ata yurdumuz olan, qədim şəhərimiz olan Gəncələ, Azərbaycan Dövlət Rəqs Ansamblının solo konserti keçirəcək zəfər günləri ilə bağlı və bütün Gəncə sakinlərini fürsətdən istifadə edin. Mütəmadi olaraq zəfər günlərində siz bu cür konsertlər təşkil edirsinizdən xatırlayıram. Təşəkkür edirik sizə. Uğurlar arzulayırıq hər birinizə və xatırladaq ki, hal-hazırda studiyamızın qonağı xalq artisti Rüfət Xəlilzadə idi. Azərbaycanda ilk dəfə keçiriləcək musiqi forumu haqqında bizə məlumat verdi. Çox sağ olun, Rüfət, minnətdarım sizə də Dövlət Rəqs Ansamblinin bədii rəhbəri kimi uğurlar arzulayırıq və təşəkkür edirik ki, bu səhər gəldi studiyamıza, bizə məlumat verdiniz.